Öldürülənlərin arasında döyüşlərdə əsir götürülən hərbiçilər, hətta istefada olan Suriyalı general Əhməd Məhəmməd Əbdülrəhim də var. Terrorçular onunla bərabər iki qardaşını da edam edib. Adı çəkilən şəhər Homsun cənub-şərqində Dəməşq Palmira magistralının üzərində yerləşir. Bu strateji mövqe uğrunda Suriya rejim ordusu ilə Daiş arasında şiddətli döyüşlər gedib. Əsəd qüvvələri Rusiya aviasiyasının dəstəyi ilə şəhəri ötən şənbə terrorçulardan təmizləməyi bacarıb. Hazırda məhəllələrdə minaların zərərsizləşdirilməsi işləri gedir. Minlərlə insanın humanitar yardıma ehtiyacı var.